Salam, biologiya müəllimi Leyla İsmailova. Həsən uzun illərdir ki, siqaret çəkirdi. Bir gün siqaretin orqanizmdə törətdiyi fəsadlar mövzusunda diskussiyanın birbaşa iştirakçısı oldu. Diskussiya sona çatdıqdan sonra ona məlum oldu ki, siqaret çəkməklə ömrünün bir neçə il qısalmasına, infarkt, bronxit, asma, vərəm və ağciyər xərçəngi kimi xəstəliklərə tutulması riskinin 2 dəfə artmasına, toxumalara oksigenin az daşınmasına və s. şərait yaratmışdır. Evdə çəkdiyi siqaretin tüstüsü fidan körpələrinin tənəffüs orqanlarına xeyli zərər vurmuşdur. İllərdir siqaretə xərclədiyi pullarla ailəsinə nələr ala bilərdi? Bu fikirləri beynində götür-qoy edən Həsən, siqaretə əlvida dedi. İnsanın tənəffüs sisteminə zərər yetirən daha hansı amillər var? Tənəffüs orqanlarımızı qorumaq üçün nə etməliyik? Dərsimizin mövzusu tənəffüs orqanlarımızı qoruyaq. Fransız alimi Louis Pasteur bakteriyaların qidalı mühitdə öz-özünə törənməyib, bura hava ilə daxil olduğunu sübut etmək üçün kolbaya qidalı məhlul töküb qaynatmış, sonra kolbanın boğazını odda qızdırıb və çəkərək nazildib əymişdir. Kolba soyuduqda çıxan buxar borun içərisinə çökmüşdür. Bir neçə gündən sonra kolbanın içərisində qidalı mühitdə heç bir bakteriya tapılmamışdır. Gəlin, Pasteur kolbasının quruluşunu tənəffüs orqanlarımızla müqayisə edək. Kolbanın dar boğazı mikroorqanizmlərə tutub saxladığı, içəri buraxmadığı kimi, bizim də tənəffüs orqanlarımızın bir qismi tozu, xəstəlik törədən mikroorqanizmləri tutub saxlamaq qabiliyyətinə malikdir. Orqanizmə tənəffüs üzvləri vasitəsilə xəstəlik törədən mikroorqanizmlər keçə bilir. Bu cür zərərli hissəciklərin xeyli hissəsi yuxarı tənəffüs yollarının selikli qişasındakı selik vasitəsilə zərərsizləşdirilir. Kirpikli epiteli vasitəsilə tutulur və kənarlaşdırılır. Xüsusən, burun boşluğunun işini misal göstərə bilərik. Buna baxmayaraq, xəstəlik törədicilərinin bəziləri çox davamlıdır. Onlar tənəffüs yollarında və ağciyərlərdə xəstəliklər törədir. Siqaret çəkən insanlarda zərərli vərdişlərdən uzaq olanlara nisbətən ağciyər xəstəliklərinin sayı 6-10 dəfə çox olur. Dərs boyu bu xəstəliklərin bir neçəsi haqqında məlumat alacaqsınız. Angina. Angina udlaqdakı badamcıqların və bütün boğaz nahiyəsinin ağrı verən iltihabıdır. Badamcıqlar ağız və burun vasitəsilə orqanizmə daxil olan mikrobların qarşısını alaraq bariyer rolunu oynayır. Xəstəliyin əmələ gəlməsində streptokok bakteriyalar əsas rol oynayır. Orqanizmin yoluxması hava damcı yolu ilə baş verir. Xarici mühit faktorlarından temperatur, rütubət, çirkli hava və digər orqanlarda olan xroniki infeksiyalarda şərait yaradan faktorlar hesab olunur. Əlamətləri 39-40 dərəcə Selsi yüksək hərarət, badamcıqlarda qızartı, üzərində ağ nöqtələr, boyun düyünlərində şişlər və ağrılar. Laringit, səs telləri toxumasının iltihablanması, qızarması və şişməsi ilə özünü biruzə verən qırtlağın iltihabi xəstəliyidir. Səbəbləri qrip, soyuqlama, virus və bakteriya infeksiyaları, otaqların tozlanması, isti, quru hava, səsin gərginləşməsidir. Müalicə zamanı xəstəyə danışmaq qadağan olunur. Lazım gələrsə, pıçıltı ilə danışmaq olar. Bu zaman çoxlu isti maye qəbulu, isti süd balı ilə, boğazın yaxalanması, boğaza isti kompreslər məsləhət görülür. Xəstəyə kəskin istiotlu, ədviyyatlı yeməklər yeməmək məsləhət görülür. Profilaktika üçün ilk növbədə soyuqdan qorunmaq lazımdır. Əllərini sabunla yumalı, birdəfəlik kağız dəsmallardan istifadə etmək lazımdır. Əlləri yumamış buruna, ağıza əl vurmaq olmaz. Evdə tozlu, çox isti və rütubətli havanın olması məsləhət deyil.
əlamətləri. Səsdə baş verən dəyişiklik, qalınlaşma, boğazda göynəmə, ağrı verən quru öskürək, nəfəs almada yaranan çətinlik. Vərəm ağciyərləri zədələyən həyatı təhlükəli yoluxucu xəstəlikdir. Bu xəstəlik yalnız yaxşı qidalanmayan, qeyri-qənaətbəxş şəraitdə yaşayan, müxtəlif səbəblərdən immuniteti aşağı olan, çox siqaret çəkən və ya zərərli tozlarla daim nəfəs alan insanlarda və s. inkişaf edir. Yoluxma çox zaman hava damcı üsulu ilə baş verir. Adətən payız aylarında yoluxma ehtimalı artır. Əlamətləri 3 həftə və daha çox davam edən öskürək, rəngsiz və qanlı bəlğəm, gözlənilməz çəki itkisi, arıqlama, temperatur, gecə tərləmələri, soyuqlama əlamətləri, iştahanın itməsi, nəfəs alma və öskürmə zamanı ağrı. Vərəm sağalan xəstəlikdir. Yalnız gecikmə mərhələlərdə bu mümkün olmaya bilər. Vərəmin müalicəsi uzun çəkir. Qanuna əsasən, Azərbaycan Respublikasında vərəmin müalicəsi pulsuzdur. Pəhriz təyin edilir. Belə ki, xəstə yaxşı qidalanmalı, gün ərzində bütün lazım olan qida maddələrini və kalorini qəbul etməlidir. Qidada zülallar, minerallar, vitaminlər, yağlar gündəlik tələbatı ödəməlidir. Ağartılar, yumurta, balıq əti, meyvə tərəvəz və s. qida növləri yeməkdə üstünlük təşkil etməlidir. Faringit burunla qırtlaq arasında qalan hissənin iltihabıdır. Bu xəstəlik ən çox 6 aylıqdan 7 yaşına qədər uşaqlarda olur. Xəstəliyin müalicəsi uzadılarsa, digər tənəffüs orqanlarına və qulağa yayıla bilər. Xəstənin boğazında yanma, gərilmə, udqunma çətinliyi, boğazda quruluq, qaşınma hissi, temperatur, öskürək və s. şikayətləri olur. Əlamətləri burundan əvvəl açıq, sonra tünd rəngli seliyin axması. Əvvəl quru, sonra şiddətli öskürək. Yaşlılarda çox yüksək temperatur müşahidə olunmur, uşaqlarda isə temperatur yüksəlməsi baş verir. Faringitdən qorunmaq üçün nələr etmək lazımdır? Havanın çirkli olduğunu düşündüyünüz günlərdə açıq havaya çıxmayın. Boğaz ağrısı çəkən digər insanları ilə yaxın təmasda olmayın. Siqaret çox çəkilən məkanlardan uzaq olun. Evlərinizdə otaq havasının nəmli olmasına diqqət yetirin. Yemək və içkilərinizi başqa insanlarla eyni qablarda yeməyin. Əllərinizi tez-tez yuyun. Yuxusuzluq və yorğun olmamağa diqqət yetirin. Yatmazdan əvvəl yemək artıqlarının ağızda bakteriya yaratmaması üçün dişləri yumalı, qarqara etməlisiniz. Burun iltihabı burunun selikli qişasının iltihabıdır. Yuxarı tənəffüs yolunda ən çox rast gəlinən infeksion xəstəlikdir. Əlamətləri burundan axan selik əvvəlcə açıq rəngli, sonra isə yaşılımtıl rəngli olur. Bronxit bronx və kiçik bronxların, bronxiyolların iltihabıdır. Quru və bəlğəmli öskürəklə müşahidə olunan bakterial xəstəlikdir. Tənbəki tüstüsü və toz bronxit xəstəliyin riskini artırırlar. Xüsusən də bu valideynləri siqaret çəkən uşaqlara aiddir. Orqanizmin immun sisteminin vəziyyəti də az rol oynamır. Əgər immunitet zəifləmişsə, adətən payızda və ya yazda bronxitlə xəstələnmə təhlükəsi xeyli artır. Əlamətləri öskürək zamanı döş nahiyəsində ağrılar, bədən temperaturunun yüksəlməsi, xırıltılı nəfəs alma. Xəstəliklərə yoluxarkən həkimə müraciət etməyiniz gərəkdir. Antibiotikləri və digər dərmanları həkim məsləhəti olmadan qəbul etməyin. Tənəffüs orqanlarını qorumaq üçün nəfəs aldığınız hava təmiz olmalı, ətrafınızda tozla daim mübarizə aparmalı, tərli-tərli soyuğa çıxmamalı, idmanla müntəzəm məşğul olmalı, siqaret, spirtli içki və narkotiklərdən uzaq durmalı. Tənəffüs yollarının yad cisimlə tutulması, tənəffüs yollarına qida qalıqları,
Uşaqlarda isə kiçik oyuncaqlar, metal pul və s. düşməsi ilə yaranır. Bu, olduqca təhlükəli vəziyyətdir. Zərər çəkənə dərhal yardım olunmasa, o, hətta bir neçə dəqiqə ərzində ölə bilər. Ən çox rast gəlinən səbəblər bunlardır. Yeməyi tələsərək yedikdə, qidanı pis çeynəyib iri tikələrlə udmaq istədikdə, spirtli içki qəbul etmiş adamlar normal udquna bilmədikdə, yemək yeyən zaman söhbət etdikdə, güldükdə və ya həyəcanlı olduqda, uşaqlarda isə həm də ağızda qida və ya başqa əşya olarkən qaçdıqda, tullandıqda. Tənəffüs yollarından yad cismin çıxarılmasının müxtəlif üsulları var. Bu zaman əvvəlcə kürək nahiyəsinə əllə zərbə vurmaqla yad cismi çıxarmağa cəhd edilir. Bunun üçün ovucun aşağı hissəsi ilə, biləyə yaxın hissəsi ilə, kürək sümükləri arasına ardıcıl 5 dəfə zərbə vurulur. Yad cisim çıxmadıqda qarından sıxma üsulundan istifadə olunur. Zərər çəkəni arxadan qucaqlayıb, əlinizin birini yumruq şəklində sıxın və digər əlinizlə yumruğunuzu tutun. Yumruğunuzun baş barmağını zərər çəkənin göbəyindən bir qədər yuxarı olmaqla qarının ortasına, yəni döş sümüyündən xeyli aşağıda olmaqla sıxın. Dirsəklərinizi önə verərək hərəkət istiqaməti dərinə və ya yuxarı olmaqla tez və cəld hərəkətlərlə yumruğunuzla zərər çəkənin qarnına təzyiq edin. Tənəffüs sistemimiz bizim üçün çox vacibdir. Bunun üçün onu qorumalıyıq. Dərsimiz sona çatdı. Sağ olun.